Kanal izleyiciləri, Qəbələnin Zarağan kəndində Şəki Zaqatala magistral yolundan cəmi 300 metr içəridə 15 sot 400 bufunluq bağını satıram. Qiymət sotu üçün nəzərdə tutub 1600 manat bir sotuna. Sənədləri qupçalı tam qaydasındadır. Qaz, su, işıq, internet hamısı yanındadır. Kimə maraqlıdır, kim bundan maraqlanır, zəng eləsin, aşağıda telefon nömrələrimiz var. Qiymətdə də az-maz o tərəf, bir tərəf olacaq. Zəng eləyin, gəlin, görüşək, danışaq. İnşallah mənə elə gəlir ki, ya siz mənə alacaqsınız, ya mən sizi. Axır ki, bu alver başlayacaq. Amma əsas odur ki, bizim bütün alverlərimizin sonunda halallıq var. Alatmağa çalışdıqda axırda alınan özümüz oluruq. Siz də əgər satılan əmlakınızı reklam eləmək istəyirsə, bizə əlaqə saxlaya bilərsiniz. Gəlib çəkərik. YouTube kanalımız 2.5 milyondan qalxır yuxarı yavaş-yavaş. Kanalımıza abunə olun, baxıb keçməyin, altına rəy yazın. Əgər səhvlərimiz varsa, səhvlərimizi qeyd edin. Biz də səhvlərimizi düzəldək, yollaşaq, işləyək. Çox sağ olun.